Dünən bir şəhid anası haqda danışırdı, dostlarımızdan biri dəfnində olub. Dəfnindən neçə gün sonra gəlibmiş ziyarətinə övladının. Deyir ki, gördük bayram paltarı giyinib gəlib əynindən. Şad bir halda gəlib. Bir çıxış elədi oğlunun məzarının üstündə. Deyir, mən çox ağlayırdım. Deyir, elə qələbə elan olunan gün idi. Oturmuşdum qəmli-qəmli. Deyir, mənə deyə bilərsiniz gözlə görsəndə, amma mən gözümə görsəm deyəndə mən oyağam, ağlım başımdadır, dəli olmamışam. Oturduğum yerdə gördüm oğlumu, mənə dedi, ana, niyə görə ağlayırsan, niyə narahatsan? Dedim ki, sənə görə ağlayıram da, niyə görə ağlayıram? Dedi ki, mənim halımda ağlamalı bir şey yoxdur, mən çox gözəl, əla bir yerdəyəm, çox gözəl bir yerdir, mənim üçün çox xoşdur burada olmaq, çox yaxşıdır. Dur ayağa televizoru yandırdı, televizorun üstünə parça atmışıq ki, daha televizora da baxmırıq. Bax gör nə deyirlər, nə danışırlar deyə açdım gördüm ki qələbə xəbər verilib cəmaat küçələrdə çünki gecə ilə bəzi adamlar bilmirdi də onun xəbərləri yox idi. Deyir gördüm dedi ki biz artıq arzumuza, istəyimizə çatmışıq. Deyir ondan sonra deyir o matəm libasını çıxartdım əynimdən. Şadlıq bayram paltarı giymişəm və ürəyim sevinir. Əsas odur ki mənim övladımın yeri yaxşıdır. Bəli şəhidlərimizin yeri yaxşıdır və şəhidlərin həqiqətən də İmam Hüseynin ağuşundadılar, onun qoynundadılar və ən gözəl yerlərdədilər və bizə nəzər eləyirlər. Allahdan arzu edirəm ki, onların getdiyi o yerə, o məqama, o zirvəyə ucalmağı bizə də nəsib eləsin inşallah. Allah bu qələbəmizi xeyrə vəsilə qərar versin inşallah. Allah, vəfalı yanan can.